Salam, ATV-də İş Həmişe Var yenə efirdədir. Mən Fərid, gəlmişəm qarşınıza, deyim ki, İş Həmişe Var. Bu dəfə Bakı Gəmi Qayırma Zavodunda işləyəcəm, burada özümü işçi kimi sınayacağım. Görək necə alınır, bu işin ötəsindən gələ biləcəm, yoxsa yox, bunu birazdan biləcəksiniz. Ekskluziv bölümlərindən birini izləyəcəksiniz bugün. Maraqlı məqamlar az sonra İş Həmişe Var'da. Mən daxil olam içəri. Sür Miko, sür Miko. Mən yenə işləyən çoxlu iş həmişə var deyib, ən nəhəng zavodlardan biri olan Bakı Gəmi Qayırma Zavoduna gəlib çıxdım. Salam, Mələkim qardaşım. Salam, Mələkim. Adınız nədir? Adım Nəcəf Mustafayev. Nəcəf Mustafayev, vəzifəniz? Nəcəf Mustafayev, mən burada Bakı Gəmi Qayırma Zavodunda təlim işlərində icraçı vəzifəsini daşıyıram. Yəni, mənə adam olsunuz, mənim adım Fəriddir, ATV-nin İş Həmişə Var verilişinin aparıcısı və bugün burada işləmək istəyirəm. Çox gözəl. Tanışlıq verərdiniz iş növbədə. Bəlkə içəri gedək, orada söhbət edək, həm hava soyuqdur, həm də mikrofona küləyin səsi düşür. Nə istidir bura? Hə, bura yəni ki, bayram seçilir. Bir daha yenə də xoş gəldiniz. Çox sağ olun, sağ olun. Bəli, biz ilk öncə, yəni siz gördünüz, bizim nəzarətçi qrupamız vəzifəsinə asıl olunaraq hər bir şəxsi əraziyə daxil olursa onu yoxlayır. Bəli. Və bundan sonraki etap, indi bizim burada gəlməmizin məqsədimiz təlim keçməliyik. Bura təlim otağıdır. Bəli, bura bu qardaşım bir də təqdim eləyir, salam Mürəşim. Yunus müəllimdir. Adım Fərid. Aha, Yunus müəllimdir, yəni təlim işçilər üzrə. O bizə təlimatı deyək. Təlimat işlərini aparır? Təlimat işlərini bəli bu aparır. Şirkətimiz daxilində ekranda gördüyünüz kimi fərdi mühafizə vasitələrinin ümumi görünüşüdür. Təbii ki, təlimat qurtardıqdan sonra siz yaxınlaşacaqsınız bizim ambara və Nəcəf müəllim sizi orada təqdim edəcək. Siz fərdi mühafizə vasitələrini alacaqsınız və sonra hər hansısa bir fəaliyyətlə məşğul olmaq üçün sahəyə daxil olacaqsınız. Qaydaya uyğun olaraq tərkəs təlimat işlərə getdikdən sonra bizim tərkəsiz qeydiyyat kitabları var, hansılar ki, onlara adınızı, soyadınızı yazmaqlar, imza atmalısınız və bu da daxili qaydalara uyğun olaraq aparılır. Buyurun, zəhmət olun. Bütün çəkiliş heyəti ilə birgə təlimlərdə iştirak etdik. Biz həm də öyrəndik ki, Azərbaycanın iqtisadi və sənaye potensialının gücləndirilməsində mühüm rol oynayan Bakı Gəmi Qayırma Zavodunun təməli 2010-cu il martın 19-unda Prezident İlham Əliyev tərəfindən qoyulub və 20 sentyabr 2013-cü ildə açılış olub. Azərbaycan Dövlət Neft Şirkəti, Azərbaycan İnvestisiya Şirkəti və Singapurun Capil Marin şirkətinin birgə müəssisəsi olan Bakı Gəmi Qayırma Zavodu Azərbaycanın ən iri sənaye müəssisələrindən biridir. Burada 1630 metr uzunluğunda yanalma körpüsü, 5 mərtəbəli inzibati bina, təlim mərkəzi, müxtəlif ofislər, yeməkxana və ambarlar yerləşir. Bu geyimdə biz lap Armagedon filmindəki dünyanı xilas etməyə yollanan komandaya bənzədiyik. İşlərin güzəranını da göstərmək lazımdır. Görək onlar nə illər, nə içirlər. Biz də yeyək, biraz güclü olaq, başlayaq işə. Gəlin, getdik. İşə başlamazdan əvvəl üzümüzü yeməkxanaya tutduq. Bura bizim yeməkxanamızdır. Yəni, görürüz ki, burada işçilər əyləşirlər yemək yedirlər. Yeməyə götürüb gedirik yeməyə. Biz Bakı Gəmi Qayırma Zavodundayıq və işçilərlə birgə nahar eləyəcəyik indi. Bundan sonra isə başlayacaq işə. Gəl. İş hörmətli izləyicilər, indi başlayır. Mən bu qədər şeyi göstərmədən məqsədimiz o idi ki, burada iş prosedürü belədir. Bunlar olmasa burada işləmək olmaz. Bəli. Həqiqətən, diqqət tələb eləyən işdir, məsuliyyətli, ağır, çətin, şərəfli işdir. Bəli, bəli. Ona görə də yeri gəlmişkən, velosipedlə gedək. Gedək, velosipedimiz var, BS037-i mən götürürəm. Bəli. Burada velosipedlərlə hərəkət edir hörmətli izləyicilər. Burada velosipedləri biz vermişik işçilərimizə ki, biz də qənaət edək və lazımi yerlərə tez çataq. Getdir qardaş. Bəli. Və
Zavodun fəaliyyətinin əsas məqsədi Xəzər dənizi hövzəsində ən müasir tələblərə cavab verən və müxtəlif növ təyinatlı gəmi tikintisini və təmirini yerinə yetirməkdən ibarətdir. Zavodun içərisində müxtəlif sexlər var ki, orada ayrı-ayrı peşələr üzrə mütəxəssislər çalışır. Mən də bu gün özümü bu işlərdə sınayacağam. Buradan yol keçmək olmaz. Bəli, buradan çünki görürsünüz ki, işarə yoxdur, orada zolaqlar var. Həqiqə elədir. Bəli, bəli. Yəni, o zaman getdi piyada keçidinə. Görürsünüz necə də hörmətli izləyicilər, zavodun daxili olsa da piyada keçidi olmayan yerdən keçmək olmaz. Burada da adamı cərmələyirlər yoxsa? Bəli, bəli, burada da cərmələyirlər. Sizdə cərmə neçə manatdır? Yox, manatla deyil, daha sonra 3 dənə xəbərdarlıqdan sonra o işçiyə şiddətli töhmət verilir. Bəli. Biz keçən qaynaq sahəsiyik. Gənc qaynaqçılardır. Bəli, bunlar gənc qaynaqçılardır. Biz bunlara bir müddət qoymuşuq. 50 gün ərzində yəni, hər hansısa bir məlumatı olmayan təzə işçini qaynaqçı kimi onları yetişdirir. Görürsünüz, hörmətli izləyicilər, nə qəşəng bir sistemdir. Bəli, bəli. Kimsə həvəsi var, qaynaqçı həvəsi, qaynaqçı olmağa həvəsi var, həqiqətən pullu işdir, yaxşı maaşı var. Müxtəlif yerlərdə qaynaqçılar axtarırlar. Bu zavod şərait yaradır ki, bura müraciət edib, burada əsl qaynaqçı peşəsinə yiyələnib, sonra işə başlamaq olar. Bəli. Hər kəs başlaya bilər bu işə. Hər kəs biz həqiqətən, yəni ki, zamin dura bilərik ki, həqiqətən həvəsli olan şəxsləri biz ixtisas verib, onlara ixtisasla yiyələndirə bilərik. İşləyən üçün həmişə iş var, gəlin daxil olaq sən. Ümumiyyətdə burada nəinki qaynaq, digər yəni ixtisaslar da var ki, mexanik sahə, elektrik sahə, hamısını burada yetişdiririk. Metal quraşdırma, bəli, hamısını biz burada yetişdirə bilərik. İndi isə biz yaxınlaşaq, yəni mən buradan çağırım bizim təlimçimizi. Təlimçi qalsın. Bəli. Görürsünüz, o sizə göstərəcək nəyi görmək lazımdır, nə təmin olmaq lazımdır. Salam aleyküm, qardaş. Fərid. Çox güzel, sağ olun. Təlimçisiz. Təlimçisiz siz. Bu oğlanları, uşaqları öyrədir sizə. İnşallah qalır. Təlimə gəlirlər, təlimə öyrənirlər. Bunlar hal-hazırda burada öyrənəndən sonra, tamdılar, çalışdırandan sonra sex şəraitini verəcək, işləyəcəklər. Tam kaygəsizliyə. Neçə gündür bunları öyrənirlər? Bunlara müddət qoyulub 50 gün. Hazırda 18-ci günləridir də. Ha, yaxşı öyrənə bilirlər nəsə? Bəli, bizdə 3G, 4G var. O nə deməkdir 3G, 4G? Yəni 1G, 2G, 3G, 4G. Bunlar yəni ki, o demək ki, palavoy, yəni rus dilində, polda getmə. Horizontalini 2G. Hal-hazırda 3G-ni gedirlər. Biz 3G-ni indi məsələn nəsə öyrənə bilərəm mən? Bəli, verin geyimləri, verin mən də başlayım da. Bir dəqiqə gəlinləri. Gəlin. Əlcək verin mənə. Əlcək geyinirik. Əlcək dəbilqənizə çıxardırız. Başıma düşməz, yanmaz başın. Yox. Dəbliqəsiz ol, dəbliqə ilə olmaz, qorxuram. Maska şəraiti var, bunu qoyur. Maska var, ha? Qoruyucu eynək bu da, ha? Burada nizamlayıcı da var, yəni başqa çəkdiyimizdə. Hə. Dəmir verin. Həqiqət çox təhlükəli işdir, hörmətli izləyicilər. Bu qaynaq işindən mən həmişə qaçmışam, amma burada işin mahiyyəti bundan ibarətdir. Əsasən qaynaqçıların işi burada həmişə var. Görürsünüz, bura qaynaqçıların tədris mərkəzidir. Burada tədris keçən qaynaqçılar 50 gündən sonra işə çıxırlar və tədrisçi müəllim mənə indi qaynaq eləməyi öyrədəcək. Başlayırıq, bəli. Ehtiyatlı ol sənə. Hə. Və elektrod. Götürmə qaydası. Hə. Operator qardaşlar, ehtiyatlı olun. Ehtiyatlı olun. Biraz yavaş-yavaş eləyin. Buyurun. Siz eləyin. Siz eləyin. Birinci siz elin göstərin. Başlayın, başlayın. İndi siz toxuma eləyirsiniz də? Bəli, bəli. Geç şəklində. Toxuyursunuz? Bəli, bəli. Nə gözəl? Baxın, sizə yəyin. Görürəm, çox gözəl toxuyursunuz. Əla. Hörmətli izləyicilər, əladır. Qardaş, dayan, indi mən eləyim. Dayan. Buyur. Çəkə bildiniz? Buyur, sizə bəyətləyəm. Buyur, qocaq. Həçin var. Burada, yəni ki, qocaqların yerləri var. Buyur, əl bu şəkildə yenə olduğu üçün. Yaxşı, əl dəyməlidir ona. Tok vurmur. Yox, yox, yox. Ha, alışdıq. Başıma düşdü. Alışanda saxlayıb, çox maraqlı. Al, al. Deyan, al, sən alla deyan. Sağ ol. Tutun bunu, tutun. Adın nədir qardaş?
Neçə yaşın var? 24. Neçə ildir, neçə aydır, neçə gündür bu işdəsən? Avqustun 5-dir, 4 aydır. 4 aydır hələ tədris keçirsən, hə? Evet, tədrisdir. Nədir mə? Məsələfdən bura gəlmişəm, imtihana. İmtihana gəlmişsiniz? İmtihana gəlmişsiniz. Harada yarandı bu, bu sənətə səndə həvəs? Haransı bitirmişsən, yoxsa yox, burada öyrənmişsən? Haranı bitirmişsən? 5-5-dir. Çətinliyi var həqiqətən. Hər işin öz çətinliyi. Uğurlar olsun, oyun olsun, 30-40 yaşında sözünü deyən sıvarçıqlərdən, qaynaqçılardan biri olacaq. Buyur qardaş, sağ ol. Növbədə qazasın. Elə uzaqdan elə. İndi mən kəsəcəm bu dəmiri. Görək alındıra biləcəm yoxsa yox. Bu basacanda kəsəndə? Bəli, əlimizə belə qoyur daha. Yaxşı otuzdur kaska. Bəli, hazır kəsəndə alınsın. Qarqın qabağı var, yanmadır. Qarqın. Vurdum, həmçə bağa. Bu qədər məsafədə saxılır. Yaxşı. Bravo, basa bilərsiniz yavaşça. Qarqın, yavaş olsun. Qarqın. Gəl, qorxma. Bıraq onu. Bıraqın? Hə? Bak. Qarqın, qarqın. Bəli, hörmətli izləyicilər. Dən. Düz kəsmədi. Yoxdur, qoy. Qarab. Sən Allah gəl, qurban. Qorxuram, sən Allah, dayan. Gördüyünüz kimi qaynaqçıların yanında az da olsa nəsə öyrəndim. Bəli. Bu gəmi qaynamaya nə aidiyyəti var bu işlərin? Baxın, bu konstruksiyaların. Siz bax, çox gözəl bir sual verdiniz ki, ümumilikdə bu strukturun, siz tanış olduğunuz metanki sahə ilə, qaynaq sahəsi ilə və metal kəsmə, bəli, metal quraşdırma. Bax, gördüyünüz kimi bu hissələr, yəni kəsilərək layihə əsasən quraşdırılır və nəticədə gəmi və yaxud da dokalanır. O boyda gəmi xırda-xırda detallardan yığılır da, belə başa düşdü. Xırda-xırda hissələrlə birləşdirərək, bax, məsəl üçün burada gördüyünüz kimi... Layihəsidir. Bəli, bəli. Layihələrə əsasən, yəni hissələrə bölünür, gövdə yaradılır və gəmi hazırlanır. Hazırlanır. Və bu cür burada əməli başı gəmi hazırlanır, sıfırdan. Ümumilikdə bizim bu Bakı gəmi qayırma zavodunda il ərzində 80 və 100 gəminin təmiri nəzərdə tutulur. İl ərzində 80-100 gəmi təmir edirsiniz. Bəli, təmirin, yəni ki, bizim gücümüz çatır, yəni ki, bunu tam biz... Yeni gəminin elə, tutaq ki, mən istəyirəm gəmi sifariş vermək istəyirəm, istədiyim formada gəmi sifariş verib hazırlatdıra bilərəm, hə? Ümumilikdə siz gəmini sifariş, belə deyək də, biz sifarişləri götürürük, sıfırdan gəmiləri tərtib edilir, quraşdırırıq, testdən keçirilirik və təhlil veririk. Belə zavodların olması Azərbaycan iqtisadiyyatının həqiqətən inkişafıdır. Vaxt var idi. Televiziya kanallarında baxırdıq ki, belə tərsanələrə, belə zavodlara artıq Azərbaycanın öz gəmi qayırma zavodları var, Azərbaycan özü gəmi istehsal edir. Həqiqətən bu sevindirici bir haldır. Azərbaycanda gəmi istehsal olunur. Azərbaycanda bütün sahələr inkişafdadır. Bəli, keçək digər məkana. Bax, siz indi hal-hazırda tanış oldunuz, təlim-tədris yerində oldunuz və gəlin biz indi bunu təlim-tədris yerində yox, gedək sexlərin özündə. Gedək sexlərdə görək nə iş görür. Artıq gəminin konstruksiyası o sexlərdə qurulur. Qurulur və dənizə buraxılır. Fərid bu dəfə Bakı gəmi qayırma zavodunda işlədi. Hazır bir gəminin təmir səhindəyi, tərsanədəyi. Yapışdı. Tərsanədə gəmi təmir etdi. 300 tonluq kranla yük daşıyıb, iş həmişə var dedi. Azərbaycanın ən böyük kranını idarə edirəm. Bir azdan. İş həmişə var. Sən danışırsan ki... İş həmişə var. Fərid bu dəfə Bakı gəmi qayırma zavodunda işlədi. Hazır bir gəminin təmir səhindəyi, tərsanədəyi. Yapışdı. Tərsanədə gəmi təmir etdi. 300 tonluq kranla yük daşıyıb, iş
Həmişə var dedi. Azərbaycanın ən böyük kranını idarə edirəm. Birazdan. İş həmişə var. A, sən danışırsan ki. İş həmişə var. Burada hər şey mümkündür də. Mümkündür, hər şey mümkündür. Az bir müddət ərzində böyük nailiyyətlər əldə eləmişik biz. Həqiqətən gəmi hazırlayırsınız və gəmi təmir edirsiniz. Bəli, bəli. Gəmi təmirində olur. Biz bu gəmi tikintisi üzrə müəssisədir. Gəmi təmiri də bura əlavə olunur. Bəli, bəli. Bir də indi həm təmir, həm gəmi işdir, qayırma işləri. İndi burada hər şey görürsüz, hörmətli izləyicilər, aparatlar vasitəsilə görülür. Qardaş operatordur. Salam əleyküm. Operatorsuz da siz. Bəli, bəli. Düymələrə basırsınız və idarə edirsiniz bu aparatı. İndi əyriliyi var yoxsa yox? Azmaz var əyriliyi. Az əyriliyi var, hə? İndi sonu təyin eləyəndən sonra hara məlumat verirsiniz? Rəisimə məlumat verirəm. Rəisiniz nə edir? İndi bunu yonur cəldir. Bəli, mən cəldirəm. Yaxşı, uğurlar, yorulmayasınız. Qalxıb yuxarı kranı idarə eləmək olar, yoxsa necə? Hal-hazırda yəni ki, yüksəyə çıxmağa ehtiyac yoxdur. Yüksəyə qalxmağa ehtiyac yoxdur. Yoxsa necə eləyirsiniz bunu? Onu indi bizə sırf bu işin, yəni salam əleyküm. Kranavşik sizsiz. O bizə deyəcək. Namiq qardaş. Namiq qardaşdır. Sən Allah kranı bununla idarə edirsən? Biraz yoxdur yuxarı çıxmağa. Bəli, yəni o boyda kranı bir telefonla alo. Bunu idarə edirsiniz. Bəli, bəli. Bunun aşağı yuxarı basmaqla indi baxın hansıdır gəlir. Gələcək o. Texnologiyanın gücünə baxın sən Allah. O boyda kranı bir düymə ilə idarə edirlər. Cavan salam. Cavan nə iş görürsən? Mən burada indi gördüyünüz qurba yonuram. Dəmiri yonursunuz. İndi mən sizə kömək eləyə bilərəm. İndi nə edeyim? Bunu yaxınlaşdırım yoxsa? Yox, onu yaxınlaşdırım. Bununla? Yaxınlaşdırım. Yonacaqsınız, hə? Yonur yavaş yavaş, hə? Özü yaxınlaşır, hə? İndi tutaq ki, bu ölçü qoymuşsunuz da bu kompüterdəki. Bu qədər yonmalıdır bunu. Neçə santi yonmalısınız bunu? Hə? 2 milli verib yonur. 2 milli verib yonmalısınız, hə? Baxın, yonur. Yaxşı, işdə sən işində ol, biz də keçək növbəti işlərə. Bəli, hörmətli izləyicilər, bu Tokurun da işin göstərdiyi. Burada ümumilikdə müasir zavodlarda insan əməyindən daha az istifadə olunur. İnsan əməyindən sadəcə bu aparatların idarə olunmasında istifadə olunur. Daha çox zehni əməyə üstünlük verirlər. İnsan beyni, baxın, bu aparatları işlədir və bu aparatlar öz işlərini görürlər. Beləliklə, iş həmişə var, davam edir. İndi keçirik növbəti işlərə. Fərid bəy, siz nəsə yorğun görsənsiniz? Mənə də gəlir bəs edir. Nə yorulmağım? Mən yələ işləmişəm ki, yorulam da. İndi bu tullantılar nədir? Bunları aparmaq lazımdır, yoxsa necə? Fikirləşirəm ki, sizin üçün bir qaldırıcı qurğu biz bura gətirək. Gəlsin, gözləyir qardaş burada. Bəli. Qaldırıcı qurğu gələcək. Gəlsin qaldırıcı qurğu. Bu zibil qutusunu götürüb aparmaq lazımdır. Siz elə bilirsiniz ki, mən onu idarə edə bilməyəcəm, da? Mən elə düşünürəm ki, siz idarə edə bilərsiniz, amma biraz diqqət ehtiyac var. Diqqətli olacam, narahat olmayın. Onu götürüb aparmaq lazımdır. Bəli, düş qardaşım. Salam əleyküm. Necəsən qardaş? Cızmasın da yeri. Biraz qaldır yuxarı. Neyinim indi? Sağa elə, o sağa elə, oxşuyor sağa elə. Elədir. Sağa elə, sağa. Elə. Yaxşıdır. Sol elə, biraz da sol elə düşməsin, özbəyir. Həsi o. Bəli, hörmətli izləyicilər, gördüyünüz kimi bu qurğunu idarə etdim. İndi isə keçirəm növbəti işlərə. İş həmişə var, davam edir.
İndi isə hara gəlmişik? İndi bax, bura nə səs küyüdür bura? Bura bizdə səs küyü yerdir, bəli. Bura metal quraşdırma sentidir. Bəli. Burada gəminin hissələri, yəni düzəldilir. Müxtəlif hissələr burada qurulur. Bəli, müxtəlif hissələr burada qurulur. Ən son, yəni ki, nəzərdə tutulmuş texnologiya əsasən avtomatlaşdırılmış avadanlıqlar. Burada hamısı, bəli, belə bir gəmi hissələri burada yığılır və təhvil verilir növbəti sefə. Bəli, növbəti sefə, yəni praktika sefinə təhvil verilir. Mən indi istəyirəm sizə burada... Bu zolaqlarla hərəkət olmalısa, buradan bəli, hərəkət eləmək olmaz. Xeyr, yəni ki, burada... Yalnız bu zolaqlarla. Bəli, bəli, çox yaxşı üçün bunu qeydə aldınız. Burada zolaqların vasitəsilə hərəkət olunmalıdır. Yəni biz indi yaxınlaşaq, həmən o CNC maşınlar ki var, xüsusi avtomatlaşdırılmış avadanlıqlar var ki, onların vasitəsilə gəmilər hissələrlə bölünür və birləşdirilir. Onda mən kimləsə tanış edeyim, mən başlayayım işə. Biz gedək indi həmən bu sefin mühəndisi ilə görüşək. Bəli, xanım bəyəm, adım Fəriddir. Mənim adım Elmar, gövdə mühəndisi. Mühəndissiniz? Bəli, bəli. Burada nə iş görürsünüz? Burada hal-hazırda indi görürsünüz, gördüyünüz kimi kəsmə prosesi gedir. Hansı ki, metalları kəsirik və deyib burada step-stepdir. Burada kəsmə prosesi getdikdən sonra bu hazır olunmuş listlər, yəni ki, emal olunmuş listlər verilir o maşına, qaynaq maşını, one-side welding maşını, yəni ki, bir tərəfli qaynaq maşını. Mən iş tapşırım, işləyim. İşləmək istəyirsiniz? Bəli. Bilmem, direkt sizi operatorlarını tanış edəyim. Gedək orada işləyim, gəl. Hə, yaxşı. Orada metallar kəsilir. Orada desə... metallar kəsilir, hazır olduqdan sonra forkliflər vasitəsilə indi gördüyünüz kimi. Olar lazım. Fabrication araya gətirilir. Burada nə iş görülür? Orada misal üçün listanın bir-birinə birləşməsi. İşləyim nə məndə? Yatarsan. Mən işləyəcəm sənin yerinə. Verin onu. Əmi oğlu bunu ver mənə, başındakı. Hə, mənə. Gözə gözə ona da dəyməz mi bizə? Burada? Belə, əmi oğlu. Hə, hə. Aşağıda korokası var, onun basıqda işə düşür. Budur, hə, hə, hə. Sadəcə səhvi... Kət! Hə, elirəm, elirəm, əmoğul elirəm. Bunu kraskaya verməmişlər mələ. Hə, boyadan əvvəl edirsiniz. Boyadan əvvəl, boyadan əvvəl. Bu zod hissələrini biz götürməliyik ki, boya tam olaraq yapışsın. Hə, başa düşdüm. Bir de sonra digər yerlə tanışıqlar. Həqiqətən hörmətli izləyəcəm, maraqlıdır. Burada öz əllərimlə gəminin hazırlamasında iştirak edirəm. Maraqlı bir prosesdir. Birazdan tərsaniyə də gedəcəyik, boyama sexinə də gedəcəyik, iskələ sexinə də gedəcəyik. Diqqətiniz bizdə olsun, iş həmişə var, davam edir. Gəl qardaşım. Zəhmət olub səhv edəyəm verin. Əlcək özümündür, onu deyil. Gördüyümüz blok gəminin dib hissəsidir. Dibi, hansı dibi? Yan dibi də, hə? Yox, dib hissəsi. Bunun adı divansi. Yəni ki, bizdə bloklar ad verilir və misal üçün divansi tikildikdən sonra divanki. Pussy. Bu gəminin nə bir dib hissəsidir? Bu dib hissəsi, bu side shell, yəni ki, necə deyirlər, Azərbaycan dilində gövdə hissəsi. Gövdə hissəsi, bəli. Lap böyük gəmidir desən bu. Xeyr, bu Sokanın sifarişi olan 3 dənə freeboard gəmisidir, yəni sərnişin gəmisi. Sərnişin gəmisi. Bəli, bəli. 38 metrdən ibarət 80 nəfər pasajır götürür. Hörmətli izləyicilər, görürsünüz, hər şey çox maraqlıdır. Biz gəminin hazırlanmasında iştirak edirik. Gəminin gövdə hissəsində yazdırdıq.
Hə. Hello. Nətərsən qardaş? Nətərsən qardaş? Salamatçılıqdır. Bunlar gəminin qabırğası sayılır. Qabırğası. Bəli, termində desək bunlar fremlərdir. Məsəl üçün frem deyim, sizə daha aydın olması üçün deyim ki, qabırğaları insanlar. Elə bir antrikotları birləşdirirlər. İnsanda necədir? Başa düşdün də, başa düşdün. Məsələn bu qabırğalar olmasa, məsələn gəmi dözümsüz olar. Nə oldu? Yaxşıdır. Vuramıram, dayan, dayan. Alıq, yapışdı, yapışdı. Çox sağ ol, sağ ol qardaş, sağ ol. Qardaş buyur, yorulmayasan. Bir dənə dinən ki, İş həmişə var. İş həmişə var. A, sən danışırsan ki, gəl qardaş, gəl əli ver, əli ver, sağ ol qardaşım. Gəmi istehsal olunur Azərbaycanda, hörmətli izləyicilər. Və bütün detalları xırda-xırda insanlar öz əlləri ilə, qaynaq elə ilə, kəsə-kəsə, doğraya-doğraya hazırlayırlar. Azərbaycanlı işçilər də var burada, Azərbaycanlı işçilərlə bərabər xarici vətəndaşlar da var. Burada da gəminin ön hissəsi hazırlanır. Bəli. Bir gəmini neçə ilə hazırlayırsınız ki? O gəminin təyinatından asılıdır. Misal üçün bu kriboxtlar hazırlıq ki, biz bəyək gördük, tanış olduq. Onlar bir il müddətində biz artıq təqdim edilməlidir. Onda burada iş həmişə var da, davam neçəcə, səhərdən başlayır, axşama qədər insanlar işləyirlər. Gecə simeyində misal üçün növbət, gecə simeyində varmızdır. Gecə növbəsi də var. Bəli, gecə növbəsi. Salam mələkim. Xoş gördük, yorulmayasan. Azərbaycanlısan da. Görsünüz, bayaqdan xarici vətəndaşlardır, bu Azərbaycanlı qaynaqçılar da var. Necədir, işləmək olur? Qaynaqçısınız? Yox, lagondur. Hə? Lagondasınız, kəsirsiniz. Necədir, ağırdır iş yoxsa necə? Rahatdır. Yaxşı, yorulmayasan, işdə qardaşım, işdə. Gəlin, gəlin. Salam biləşim. Verin geyinin bunu, xüsusi qurğudur bu. Bu, liftdə nə lazımdır, nə üçün lazımdır? Diskədə işləri yüksəlikdə qurulduğundan, təhlükəsizlik kəmərləri lazımdır ki, biz onlardan istifadə edək. Hər hansısa bir qəzanın qarşısını almaq. Bəli, bəli. Onu qeyd edelim ki, bu zavod böyüklüyünə görə Azərbaycanın ən böyük zavodu hesab olunur. Bundan böyük zavod Azərbaycanda tapa bilmərsiniz. Yeganə zavod buradır və bugün İş Həmişəvarı mən bu zavodda çəkirəm. İş Həmişəvar həmişə fərqli məkanlarda sizin qarşınıza gəlir, fərqli yerləri göstərir və siz hər dəfə İş Həmişəvara baxanda deyirsiniz ki, belə yerlər də var imiş Azərbaycanda. Həqiqətən belə yerlər də var. Bu, bugünkü olduğumuz yer isə həmin müəssisələrin ən böyüyüdür. Buranın sahəsi nə qədədir? Sahəsi ümumiyyətlə 62 hektar sahəni əhatə edir, bəli. Və ən böyük zavodda yeganə çəkilişi ilk dəfə biz eləyirik, bütün detalları incəliyi ilə tamaşaçılara təqdim edirik.
Ora qalxmazdan əvvəl bir nüanslıq qətimi çəkdi və siz də icazə verirsiniz, sağ olun. Salam əleyküm. İndi orada iş görəcəyik, nəcə boyanma işi görəcəyik, hə? Qazan qurğunun, yəni ki, alt hissəsidir. Burada indi boyanma işləri gedir. Bu neft quyularının qazılması üçün istifadə olunacaq. Bəli, qazılması üçün istifadə olunacaq və mən istərdim ki, sizə bu işi də təklif edəyək. Amma bura görməmişdən qabaq bizə ilk növbədə salam əleyküm. Nətərsən? Yaxşısan, mən də yaxşıyam. Bu operator əlində geyindirin zəhmət olmasa. Ruslan bir dənə o çağır. Ay gəl bura. Əli gəl. Kameranı redaktorumuz Ruslan çəkir. Görürsüz bizdə hamı müxtəlif işləri bilir. Bir işlə kifayətlənmirik biz. Çünki bizim üçün iş həmişə var. Boyanı ver, ver, boyayım qardaş. Ver, ver. Boyanı ver. Hörmətli izləyicilər, hazırda bu qurğunu boyuyuruq. İş ondan ibarətdir ki, görürsünüz, o tərəfə çıxmaq lazım deyil. Yalnız bu cızı boyamaq lazımdır. Azərbaycan xoşuna gəlir. Necədir Azərbaycan? Yaxşıdır. Başa düşürsən deyəsən, azmaz. Hə? Başa düşürsən, anlayırsan məni. Məni anlayırsan. Sən deyə bilərsən, bizim verilişin adı iş həmişə vardır. Bir dənə denəndə iş həmişə var. İş? Ora bax de, bax. İş həmişə var. İş həmişə var. Bir də? İş? Bir dəqiqə gözlə də, gözlə. İş həmişə var. Bir? Yox, bir yox. İş. Bax, iş həmişə var. İş həmişə var. Qardaş sənəsən, qardaş oğulsan. Davam eləyək isə, buranı boyayaq, yoxsa? Qalxacam krana və kran idarə edəcəm. Deməyin ki, iş yoxdur. İş həmişə və hər yerdə var. Məlumat verin zəhmət olmasa, nə bilməliyəm? Bu krana qalxmaq üçün yəni bunun hündürlüyü çoxdur. Ən azından birinci qalxdığınız hissə 55 metrədir. Bəli. Sizin yüksəklikdən qorxma bir varsa bir yoxdur, yoxdur, qorxmuna. Qalxa bilərsiniz rahat. Qorxma. Liftdə buyurun. Gəlin gedək. Əli gəl, gəl, Əli gəl. Siz öndə gedin. Yaxşı, qalxaq. Gəl səndən. Hə? Əli qoxmursan hündürlükdən. Qalxırıq liftə. Qalxırıq yuxarı, bizə işarəmiz, işarəçi göstərsin. Bizi qalxmaq lazımdır. Ümumiyyətlə, onu da nəzərinizə getirim ki, nəzərinizə çatdırım ki, yalnız 3 nəfər. Bəli, 3 nəfər. Kran idarə eləyənsiz. Bəli. Hə, mən də sizə kömək eləmək üçün gəlmişəm. Bu qədər yol gəlmişəm, bu hündürlüyə qalxmışam və deyirəm ki, iş həmişə var. Baxmışsınız verilişimizə? Əlbəttə ki, baxmışam. Çox yaxşı verilişdir. Çox sağ olun. Həqiqətən də razıyam. İş həmişə var. Bəli, həmişə iş var. Getdi.
Bəli. Gəlin, gəlin. Hə. Necə idarə olunur, qardaş? Hə, buyurun, keçin Əydər şey. Keçdim. Həqiqətən çətin və məsuliyyətli iş görəcəyik indi. İş növbədənlərin başa salın, müxtəlif düymələri basaram, nəsə problem baş verə bilər. Yox, buradasınız. Hə. İnşallah, hə. Hazırda yük var və o yükü qaldırmaq lazımdır. Bəli. Birinci krana xoda salmamışdan qabaq test edirsən, bu test lampasıdır. Burada. Bütün işıqlar yandı. Bəli, işləyir hər şey. Bu tərəfdə də baxın. Test lampası deyən basacam. Yox, mən basaram, siz baxın. Bax, hamısı yanır. Rəngarəng işıqdır, yolka işıqlarına oxşuyur. Hə. Sonra kranın bununla xoda salırsan. Bunu vur da. Basın onu. Kran işə düşdü gördüyünüz kimi. Bir dəqiqə, kran işə düşdü. Yəni, arada belə telefon zəngləri olur. Hə, hə. Gözləyirik, bax, bu tam işi yanar, yanandan sonra da blokları işə salırıq. Budur, blok beyni. Beyni. Bir də sual verim sizə ilk növbədə. Həqiqətən, bu Azərbaycanda məncə yeganə böyük krandır da, bunu idarə edirsiniz. Birinci krandır. Neçə ildir bu işləsiniz və sizə necə etibar olundu bu? Neç təcrübəniz çoxdur da, çox güman ki, bu işi sizə etibar edilir, yoxsa necə? Neçə ildir bu işləsiniz? Necə imtihan vermişsiniz? Ümumiyyətlə, mən yük qaldırma işimdə. 87-ci ildə o seçik qarandan sonra. Bəli. Bəli. Sonra elə ömrü boyu dənizdə də, gəmi kranlarında, avtokranlarda, mobil kranlarda, pneumotəkərli kranlarda, hər cür kranlarda. Təcrübəniz var? Bəli, bəli. Yəni, arası bir 20 il, 22 il belə stajım var. Həqiqətən, halaldır. Azərbaycanda belə mütəxəssislər var. Və başlayaq işə. Həqiqətən, sizin də işiniz ağırdır nə baxımdan? Bütün gün 70-60 metr hündürlükdə olursunuz, oturursunuz bir kabinədə və iş idarə edirsiniz. Səhər saat 8-dən düz axşama qədər abid və nahar və çay fasilələrini düşürsünüz, hə? Amma nə olsun ki, iş həmişə var, əsas çörək pulunu çıxarmaqdır. Çörək pulu çıxır yoxsa yox? Çıxır. Çıxır, yaxşıdır. Allah bol eləsin. Yaxşı, biz işimizə davam eləyək, görün mən bugün krançı olacam yoxsa yox? Hə. Mən bu kaskanı hələlik çıxardım, mənə çox mani olur. Həfin qoyun bura. Kranın tormuzlarıdır. Bunu basırıq. Bunu basırıq. Bəli. Bir dəqiqə. Bu kranın əyləcidir. Basaq. Hə, basın. Hə, indi gözləyirik. Gözləyirik. Görsünüz, hə, hər bir dəqiqə. Yəni, bu deməli sarı işıq söndü, yaşıl yandı. Yandı. Sonra bu arabaları, teleşka, bunu basırıq. Basaq. Hə, basın. Aha, yandı. Deməli, kran tam hazırdır. Hazır, hazır. Qaldıra bilərik. Səs sad gəlmir belə. Səs gəlmir. Səssiz krandır. Səssiz krandır. Başlayaq. Hərəkət olan zaman biraz səs gəlir. Bu nin? Bir amayına, yəni ki, yuxarı aşağı yükü qaldırılıb salınmasıdır. Sağa sola nədir bu? Sağa solu yoxdur. Bu yox. Ancaq dala qabağa. Dala qabağa. Qabağa biraz. İndi bu isə deməli sağa sola, sağa sola hərəkətdir. Bunlar isə teleşkalardır, yəni ki, arabalar yuxarıda yük aparıb gətirir. Bəli, görürsünüz, hörmətli izləyicilər, idarəni bununla edirsən, bu kranı bununla idarə edirsən. Başlayaq. Hə, başlayın. İndi yük hazırdır. Yük hazırdır, bağlanılıb. Burada bir dəqiqə, bir dəqiqə. Burada deməli yükün tonlajı göstərir. 6 ton. 6 ton hal-hazırda, 5-6 ton, 5 ton yarımdır. Bu küləyin sürətini göstərir. Hamısını ölçürüm, maşallah. Bəli, bəli, bütün göstəriciləri var. Burada deməli kranın pozisiyasıdır. Yəni ki, 17 metr stop position-dan deməli. Onu qaldıraq. Hə, qaldıraq. Yük qalxır, baxın. Baxın, hörmətli izləyicilər. Qaldırırıq. Doka tərəf. Qaldırırıq. Baxın, Azərbaycanın ən böyük kranını idarə edirəm. İdarə edirəm deyərkən, sinə, düyməni basmışam, dayanmıram, özü qalxır. Hər şey çox avtomatikdir. Bəsdir, qardaş, yoxsa? Bəs eləyir, hündürlük. Hündürlük bəs eləyir. O tərəflərdə adamlar işləyir, fikir versə, onlar... Bax, siqnal verin ayağınızın altında pedal var orada. Bununla siqnal verim. Siqnal verirəm ki, cəmaat çəkilsin də. Bəs eləyər, bəs eləyər. Yavaş-yavaş hərəkət eləyir. Kran ümumən hərəkət eləyir, hə?
Bütün kran hərəkət eləyir. Bəli, yavaş-yavaş sürətin azdı deyə ona görə hiss eləyir. Biz də hərəkət eləyirik, ha. 9%. Dayandı, əla. Tərsanəyə zən aparmayım, özünüz aparın, həqiqətən bir endirək. Özüm mən endirim, sonra siz apararsınız. Əla, əla. Düşürdürəm aşağı. İş həmişə var. Yaxşı, özünüz eləyin, mən getdim, yaxşı. Sağ olun, təşəkkürlər, uğurlar. Bəli, hörmətli izləyicilər, keçdik tərsanə bölümünə. Sağ olun. Tərsanəyə daxil oldu və gəmiyə yaxınlaşırıq. Bu nə gəmi? Sərişin gəmisidir yoxsa? Yox. Bu yedək gəmisidir, yəni bu buksur gəmisidir. Buksur. Yer niyə su olur? Yer su deyil, yəni ki, gəmidə və yağış sularıdır bu. Başa düşdüm, başa düşdüm. İndi yaxınlaşaq. Gəmi demək platformalara və yoxsa ki, təmirə gələn gəmiləri daxil gətirir, böyük platformaları daxil. İndi də özün köməyə ehtiyacı var. Adı nədir? Topaz? Topaz Dignity. Dignity gəmisidir. Platformalara və yaxud da ki, təmirə gələn gəmiləri daxil gətirir, böyük platformaları daxil. İndi də özün köməyə ehtiyacı var. Adı nədir? Topaz? Topaz Dignity gəmisidir. Dignity gəmisidir. Göstərərdir uşaqlar gəmini. Baxın, indi bu boyanacaq bu gəmi, yoxsa necə? Sifarişçidən asılıdır. Hə. Sifarişçi nə sifariş edib sizə bu gəmini, nə problem? Hal-hazırda bunun hələ bu təmirə vaxtı var da. Boya keyfiyyətli olduğu üçün hələ rənglənməyəcək, boyanmayacaq. Yəni başqa işləri var. İndi hazırda görürsünüz gəminin pərləridir. Həqiqətən ilk dəfədir bir gəmini bu qədər yaxınlıqdan görürəm. Baxın, hörmətli izləyicilər. Siz istəyirsinizsə bir dənə qalma bu xəttə. Gəlsin ki, bu xəttdən hara kimi tərsanə batır içəri. Bu xəttə kimi su olur. Bu yerə batır bu? Suya gedir. Dayandığımız yer tərsanə suya batır? Bəli, bəli. 15 metrə qədər suya batır və bu gəmiləri dənizdən tərsanəyə qəbul etməlidir. Yaxınlaşım, baxım, yosun bağlayıb bu gəmi. Gözlərim adına boydadır bu gəmi, həqiqətən. Görürsünüz. Ömür boyu gəmini uzaqdan görmüşük, amma indi hal-hazırda hazır bir gəminin təmir səxindəyik, tərsanədəyik və burada qardaşlar iş görür. Deyəsən, qaynaq eləyirlər. Qaynaq eləyirlər. Nəsə çürüyü var, hə? Çürüyü də təzə su götürmək üçün təzə yaşıq düzəldirlər gəmiyə. Əlavə olunur. Bəli. Gəminin dəmiri deyəsən qalın olur. Bəli. Gec çürüyür. Gec çürüyür və 12 mm qalın 12 mm, hə. Baxın, içəridə hazırda qaynaq işləri gedir. Mən nə işləyə bilərəm burada? Siz nə işi bacarırsınız? Siz nə iş versəz işləyə bilərəm. Bəli, gördüyünüz kimi nəhəng gəminin hazırda altındayam. Burada hərənin bir işi var. Biri yosun təmizləyir. Biri gəminin sıradan çıxmış detallarını təmir edir. Burada iş yalnız professionallara tapşırılıb. Mənim kimi xamların, qeyri-peşəkarların burada işi yoxdur. Ona görə də az da olsa özümə iş axtarıram. Burada görüm özümə uyğun nə iş tapacam və yaxınlaşıram həmin işçilərə. Yorulmayasınız. Salam, mələkim. Salam, qardaş. Adın nədir? Orxan. Orxan, nə iş görsən? Bayağı da inansın, flagonla işləməkdən, qaynaq eləməkdən yoruldum. İndi nə işdir? İndi rezaqla kəsə bilərsən bura. Kəsim. Yaxşı. O təlim mərkəzində verilişin əvvəlində kəsdim. Təhlükəsiz qaydalarına uyğun olaraq. Tut bir dənə kaskanı tut səmin.
Hazırda görmətiniz üzrə gəminin altındayıq və burada da iş gedir hal-hazırda. Mən burada hörmətli izləyicilər çox şey çəkib sizə göstərə bilmirəm. Çünki mənim iş içərdən gedir. İçəridə də girməyə icazə vermirlər. İcazə yoxdur. Rezaq, alışdırın. Özünüz yandırın, qorxuram. Sən də partlayıb eləyərsən alırdın. Harasını kəsməliyəm? Oradan. Hə, bildim, bildim. Rəfət verir zəhətin? Yox, baxın, göstərin. Bu batıranda kəsəndə. Hə, hə. Belə. Bu düşdür, doğru. Kəsin. Bırak elini. He? Mən nə işləyim? Buyur, özünüz işləyin. Mən gedim görüm nə iş tapıram. Olmasa da sağ olaşım tamaşaçılarla. Yaxşı, yorulmayasınız. Sağ ol. Görə-görə gəlib çatdıq artıq bu mərhələyə. Bura isə sonuncu nöqtədir, tərsanədir, burada gəmi təmiridir. Bu da mənli iş deyil. Bugün həqiqətən çox iş gördük. A-dan Z-yə Bakı Gəmi Qayırma Zavodunda olan bütün iş prinsipini göstərdik sizə, hörmətli izləyicilər. Təşəkkür edirik sizə və rəhbərliyinizə. Həqiqətən yorucu oldu, amma maraqlı oldu. 2 gün çəklişdə olduq, hər dəfəsində 6-7 saat sizə bizimlə oldunuz. Təşəkkür edirik sizə. Belə. Mən istəyərdim, həqiqətən öz təşəkkürümü bildirim sizin ATV şirkətinə və sizin rəhbərinizə ki, bu cür şəraiti siz bizim üçün də təşkil edədiniz. İşimiz budur. Bizim verilişimiz iş həmişə vardır, hörmətli izləyicilər. Biz yalnız zəhmətkeşlərin iş prinsipini göstəririk, işləyən insanların iş prinsipini göstəririk və deyirik ki, işləyən üçün iş həmişə var. Beləliklə, sağ olun, salamat qalın, hörmətli izləyicilər. Siz də sağ olun. Sağ olun. Təşəkkürlər. Ya. Bəli, sağollaşıram sizinlə. Gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Gələn həftə yenə deyəcəm ki, iş həmişə var. Amma bilmək olmaz ki, hansı obrazda olacağım. Diqqətiniz üçün sağ olun. Minnətdaram sizə. Təşəkkürlər.